Ölkə prezidentinin dünən verdiyi fərmanla 25 ildir ki nazir olan bir şəxs Ramil Subov vəzifəsindən azad olundu. Sizcə bu belə deyək, sadəcə dövlət tərəfindən atılmış bir imitasiya idi, yoxsa həqiqətən bir dəyişiklik idi? Bilmiyorum, baş verənlər, yəni sərəncamlar, yer dəyişmələr və s. heç birisi belə demək mümkündürsə elə bir ciddi hadisə deyil. Sadəcə olaraq bir yer dəyişmədir və buna el arasında başqa cür də deyirlər, əlinin papağın və əlinin başına, belə də deyirlər. Amma belədir və uzun illər də nazir işləmiş Ramil Usubov da indi onun üçün bir pensiya təqaüdçü bir ştatı təsis elədilər və orada da işini davam elətdirir. Yenə də öz işini görəcək, sədaqətini göstərəcək. Qeyri-adi bir şey yoxdur dünən baş verənlərdir. Amma uzun zaman yəni həsrətində olanlar vardı, mavinlər vardı ki, onlar mütləq və mütləq olacaqlar, nazir olacaqlar filan. Onlar da arzularına çatmadılar birindən başqa. İndi birisi gəldi, yetişdi, oldu. Yəni burada qeyri-adi bir məsələ yoxdur. Hakimiyyət özünün kadrlarını istədiyi yerdə istifadə eləyir, istədiyi yerə dəyişdirir. Dünən əgər adam general polkovnik olaraq təhlükəsizlik xidmətinə rəhbərlik edirsə, ondan qabaq polis sistemində işləyirsə, bu gün də müdafiə sənayesində işləyəcək. Yəni o bu məsələlər. Burada yəni bu sahələrin inkişaf etdirilməsi və bu aidiyyəti sahələrinin inkişaf etdirilməsi qarşıya hədəf qoyulmayıb. Kadrların yerləşdirilməsi və sədaqətli kadrların ətrafda olması məsələsidir. Və həm də bir olsun ki, bir başqa bir hazırlıq da var. Bu hazırlıq da ondan ibarətdir ki, Ramiz Mehdiyevin yola salınması prosesi baş verir və onu əvəzləyəcək adamlar artıq bu Təhlükəsizlik Şurasına və s. gətirilir. Heç bu Təhlükəsizlik Şurası da günənə qədər də Azərbaycan cəmiyyətində o qədər nə tanınırdı, nə önəmli idi filan. Onun rəhbəri bilirsiniz ki, o vaxtı verilən, 90-ların ortalarında verilən sərəncama, qanuna, qərarlara görə, sərəncamlara görə prezident aparatının rəhbəri idi. Yəni bugün isə burada bir katib ştatı təsis olunur və olur. Yəni burada böyük bir dəyişiklik filan yoxdur. Sadəcə olaraq Azərbaycan cəmiyyətini və islahatlar uğrunda mübarizə aparanları deyək ki, yeni mövzularda təmin eləməkdən ötürü bir sərəncamlar. Cəmiyyət bir qədər mövzu qırtından əziyyət çəkməsin deyə olar. Belə də demək olar, amma daha çox məsələ belədir ki, diqqətdən yayınmaq. Əsas məsələlərin, yəni proseslərdən kənarlaşmaq. Cəmiyyətin özünü, diqqətini yayındırmağa hesablanmış bir məsələdir. Bəy, bildiyimiz kimi, bax, dünənlərin Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Mədəd Quliyev dövlət sərəncamla keçirildi Sənaye və Müdafiə Naziri. Və bir müddət əvvəl... Yox, Müdafiə Sənayesi Naziri. Müdafiə Sənayesi Naziri. Sənaye Müdafiə yox, Müdafiə Sənayesi, bəli. Müdafiə və Müdafiə Sənayesi Naziri. Və bir müddət İlham Əliyevin növbəti sərəncamından həmən nazirin adı dəyişdirilmişdi. Və yenidən Mədəd Quliyev keçirilərkən nazirlik yenidən öz şeyinə qayıtdı, köhnə vəziyyətinə. Bu sizcə bir ildə iki dənə belə deyək, sərəncam nəyə lazım idi? Bilirsiniz ki, bax, məsələn köçündə nə dayanır? Eldar Mahmudovu işdən azad eləməyin çətinliyini görən hakimiyyətin texnologları belə hesabladılar ki, Milli Təhlükəsizlik Nazirliyini ləğv eləmək lazım. Nazirliyi ləğv elədilər, Dövlət Təhlükəsizlik Komitəsi yaratdılar. Nazirliyi ləğv olunduğuna görə avtomatik olaraq nazir təyin olmuş dünənə qədər, sərəncama qədər nazir olmuş adam artıq nazir deyil və onu çıxarda bilmir, eləyə bilmir və yaxud nəsə filan və yaxud kefləri belə istəyir. O cümlədən də Müdafiə Sənayesi Naziri Yavar Calmalov var idi, o Müdafiə Sənayesi Naziri idi. Sonra buna bir başqa bir şirkət adı verdilər filan və s. Bu adamların saxlanılmasından ötürü, sədaqətli adamlardan istifadə olunmasından ötürü, kadrları, məsələn, konkret olaraq kadr saxlamaqdan ötürü yenidən bir dəyişiklik olur. Bu da o deməkdir ki, Azərbaycanda dövlətçilikdən baş açmaq, başı çıxan adamlar deyil Azərbaycan hakimiyyətində.